başına tapmağız. Siz onu neç axtardınız ki? Dəniz, narahat ruhları sevmir. Tek siz dörsünüz boş tabut bastıra. Hamı belə eləyir də. Adamın ölüb ölmədiyini dəqiqləşdirmədən ona yaz eləmək olmaz. Vaqif daha yoxdur. Sizə mən baxıram, bilirsən də. Sən mənim atam deyilsən, onu da bilməzsən, bunu başa düşürsən? Ağzın başını bilər!